Ben tumar üstünde durmuşum. Kemaneçliğim var. Agil Layıç həbs qəti imkan tədbirinin ev dustaqlığı ilə əvəz edilməsinə dair vəsatət vermişdi. Təmin olunmadı, yəni qısa desək belə. Bütün əsaslar səsləndirildi ki, onun hal-hazırda ev dustaqlığına buraxılması üçün qanunvericilik imkan verir. Və əsas da məsələ də odur ki, Bəxtiyar Acıyev 6-cı gündür ki, acılıq eləyir və acılığının səbəbi də məhz həbs seçilməsilə bağlı idi. Və səhhəti yaxşı deyil. Bəxtiyar Hacıyev özü də məhkəmədə çıxış elədi və bildirdi ki, səhhəti yaxşı deyil, acılıqla bağlıdır və səhhətin pisləşməsi, qaytarması və s. və s. detalların hamısını danışdı. Və onu da bildirdi ki, acılığını dayandırmaq üçün ona müəyyən psixoloji təzyiqlər filan olubdu təcridxanada. Məhkəmə bunların heç birini nəzərə almadı. Və hətta onu dedi ki, Bəxtiyar Hacıyev, ki onun bugünlərdə baxmayaraq ki, acılıq edən, aksiyası edən şəxsə xüsusi həkim müayinəsi lazımdır, hər gün onu həkim yoxlamalıdır falan. Dedi, məni gəlib heç kim yoxlamır, sadəcə babələ özü... Müraciət eləyib, amma yoxlayan olmadı. Yəni, qayda budur ki, acılıq eləyən adamın hər gün gəlib yoxlamalıdır, təzyiq ölçülməlidir və s. Onu dedi ki, məni yoxlamırlar. Səhhəti çox pisdir və görünürdü ki, halsızdır. Yəni, hətta belə zahirən, kənardan baxanda da halsız olduğu görünürdü. Bəxtiyar bəy, acılığı davam eləyəcəm mi? Bəli, o dedi ki, mən qəti şəkildə davam eləyəcəm, yəni dayandırmaq fikrim yoxdur. Çünki mən ona soruşdum ki, sən əminsən ki, davam eləmək istəyirsən. Görünür ki, pis təsir eləyir onun səhhətinə. Dedi, yox, davam eləyəcəm. Növbəti addım şikayətlər veriləcək təcridxanada baş verənlərlə bağlı. Çünki biz hətta çox şeyləri bilmirdik. Vəkillərin çoxsu bugün qoşulubdur deyən. Təcridxanada ona qarşı qanunsuz hərəkətlər edilir. Hamısını bildirdi məhkəmədə və onlarla bağlı şikayətlər ediləcək. Hazırda harada saxlanılır? Bakı İstintar Təcridxanasında. Bu qədər. Təşəkkür edirik. Çox sağ olun. Gedib görüşə bilməmişəm, onu istəyirsiniz Agildən soruşun. Agil bəy aradır. Agildən soruşun, Agil görüşüb. Mən hələ təmin olun, Nərgiz necəsə? Şöyədə danışdım, Nərgiz qurban olun. Məhkəmə təmin etmədi, vəsatət versatı. Biz ev dustaqlığına əvəz edilməsini istəyirdik, həbsini. Ev dustaqlığından. Amma məhkəmə onu təmin eləmədi, çox təəssüf ki. Və əsaslandırmadı ki, nə üçün təmin etmədi. Çünki bu, böyük ictimai təhlükə törətməyən cinayət əməli idi. Vəziyyəti necədir hazırda? Çox da belə yaxşı deyil. Yəni, acılıq edir ona görə belə gümrah deyil. Süveydə xanım, nə yaxşı?
bir de gene. Həqiqətən də qanun, hüquq hansı şəkildədir? Qanunun və hüququn mən bayaq açıq dedim. Üzr istəyirəm ifadəmə görə, tualetdə istifadə olunmuş kağızdan da qiymətsiz və dəyərsizdir Azərbaycanın hüquq siyasəti baxımından. Yoxdur ölkədə qanun. Hakimlərdir, prokurorlardır, istintaksılardır. Bunların hər biri siyasi rejimin əlində bir maşadır. Mən bayaq qeyd elədim. 6 gündür bu adam acılıq eləyir. Belə çıxır ki, İlham Əliyevlə Vilayət Eyvazov bu gün onun həbsinə maraqlı olan şəxslər əsas. Və istəyir ki, Bəxtiyar burada ölsün. Və bütün beynəlxalq təşkilatlar, səfirliklər, mən anlaya bilmirəm. Bəxtiyar öləndən sonra reaksiya verəcəksiniz siz. Yığışıb gəliblər bura səfirliklərin nümayəndələri, tamam, diplomatlar, hörmətli şəxslərdir. Biz 6 gün ərzində hələ bir ciddi surətdə Bəxtiyarın acılığı ilə bağlı beynəlxalq miqyasda reaksiya görə bilmirik. Acizik də bu vəhşilərin qabağında. Acizik. Bizi bir-bir xəşdirlər, məhv eləyirlər. İndi bilmirəm sabah Bəxtiyarın başına nə gələcək. Çarəsiz durumda qalmışıq biz. 23 dekabrda, 23 dekabr 2022-ci il saat 15:00-da bu canlı yayımı izləyən hər kəsi bütün Azərbaycanda dəvət edirik şəhərin mərkəzinə. Gəlin bərabər bu kriminal rejimə, kriminal mafiyaya bərabər itiraz Faşistlerdir.